Elmi müzakirələr, geoloji obyektlərə, ekskursiya, nüfuzlu alimlərin ustad dərsləri. Bütün bunlar Bakıda keçirilən geoinformatika, georesurslar, geoekologiya mövzusu ilə Beynəlxalq Elmi Konferansının gündəliyinə daxildir. 10 ölkəni təmsil edən gənc alim və ekspertlər ümumili lider Heydər Əliyevin 100 illiyinə həsr edilən tədbirdə bir araya gəlib. Konferansda Ulu Öndərin gənc alimlərin yetişməsi üçün göstərdiyi dəstəkdən danışılıb. Bildirilib ki, vaxtilə xarici ölkələrin nüfuzlu ali təhsil ocaqlarında təhsil alan gənclər bugün Azərbaycanın ictimai-siyasi həyatında fəal iştirak edirlər. 3 günlük konferans çərçivəsində işğaldan azad olunan ərazilərdə georesurslarla bağlı məsələlər müzakirə olunacaq. 30 ildir ki, orada heç bir elmi tədqiqat aparılmayıb və birisi kəmin zonlarda çoxlu fayda qazıntılarına zəngindir. Yəqin ki, bu bizim alimlər üçün də çox gözəl bir fürsət olacaq və inşallah ki, o işğaldan azad olmuş zonalarda bizim minalanmış ərazilər orada çoxdur. Yəni, bu çox təhlükəlidir alimlər üçün. Onlar minalardan təmizləndikdən sonra orada tədqiqatlar yəqin ki, başlayacaq.